Dəyərli izləyicilərimiz, Əsasda Qurtuluş sakinləri. Videonu diqqətlə izləyin, çünki mükəmməl bir dənə təkliflə gəlmişəm. Bax, gördüyünüz ev 92 kvadratdır, 9 mərtəbəli bina, 8-ci mərtəbəsindədir, liftli binadır, qupçası var, 92 kvadrat, 3 otaqdan ibarətdir. Remontunu görürsüz, super remontda baterə də gedir. Kiçik kvadratlı evlərin baterinə də gedir. Bunun üçün bizə yazırsınız, rəydə yazırsınız, telefon nömrələrimizə yazırsınız, biz sizə köməklik göstəririk. Bura gördüyünüz kimi dəhlizidir. Dəhlizi istipoldur, mətbəx istipoldur. Bütün evin hər yeri istipoldur. Gəl elə qardaşım, buradan bir qıraqdan göstərək. Təqdimatını eləyək. Və sanitar qovşağı. Bax, görürsüz necə mükəmməl yığılıb. Bu isə hamam. Geniş hamamı var. Yuxarını da zəhmət olmasa görsət. Oranı, dəhlizin yuxarısında gör nə gözəl yığılıb. Bura isə mətbəxidir. Mətbəx mebeli yığılıb, xaladelnik yeri tam hazır. Belə bir şey var. Paltar yuyanın da yeri qoyulubdur. Belə bir şey var, inansız. Bu da qav yuyan üçündür. Buna cam balkon deyirlər də. Mən elə eşitmişəm. Görürsüz, adam istədikcə də elə oynamaq istəyir. Burada kombi sistemin yığılmağına qoyulubdur. Yəni bir dənə gətirib kombin qoyursan, qurtardı. Bir zəhmət olmasa keçək indi o birisi. Restoran var, restoranın da özü bir gözəllikdir. Bura isə bir yataq otağı. Ha, onu da qeyd edim ki, hər otağın özünə görə bir pəncərəsi var. Çünki qanuni 3 otaqdır. İnanam ki, bu ev qalmayacaq. Yəni Baterədə dediyim kimi gedir, mənzərəsinə də baxa bilərsiniz. Ən gözəl yerdə. Restoranlarda biri-birindən gözəl. Dəhlizdə belə qəşəng işıqlar qoyulub. Hə, bura isə digər yataq otağıdır. Burada balkon da var. Burada da bir dənə belə geniş balkonu var. Tam Duz yoluna baxır. Evimizin qiyməti 135 mindir. Bir daha qeyd edirəm, kupçası var, 92 kvadratdır. Baterədə gedir. Bizdən əlaqə saxlamaq üçün səhifədə nömrəmizi yığaraq əlaqə saxlaya bilərsiniz. Qurtuluşda mənzillərdən bater eləmək olur.